Yavaşça gözlerini yumdu. Misyon icra etsin mi? Ben oğlum, misyon icra etsin. Korkma! Ölmüra! Göze görünmeze doğsun. Hiçbir fikir xayiş edirəm sizdən o barədə danışmayaq. Yaxşımı? Çox sağ olun ki, gəlmişsiniz. Hamınıza böyük minnətdarlığımı bildirirəm. Həyatı boyu ən azı bir dəfə diqqət mərkəzində olmaq şansı istənilən adama verilə bilər. Amma sən o yükün altından qəhrəman kimi çıxa biləcəksənmi? Sual budur bu. Səhnədə bəlkə də şərtliklər dünyasıdır. Bəs həyat? Həyatda necə? Həyatının həlledici seçim anında bu məsuliyyəti boynuna götürüb, bu yükün altına girib, sonra mən həyatımın qəhrəmanıyam, deyə biləcəksənmi? Mənim bugünkü qəhrəmanım nə həyatda adi insan, nə də səhnədə adi fiqur deyil. O əsl oyunçudur. Onun yerini müəyyənləşdirmirlər, o özü ətrafındakı fiqurların yerini müəyyənləşdirir. Qəhrəmanlıq onun sanki boyuna biçilib. Sizinlə bağlı bir çoxlarının fikrini ifadə edəcəm. Mən hal-hazırda Azərbaycan teatrının sonuncu magikanı Fuad Poladovla üzbəüz əyləşmişəm. Mən bunu hiss eləyirəm. Bəs siz bunun fərqində misiniz? Qətiyyən. Özünüzü sonunculardan saymırsınız.
Yox, əvvəla Magikan saymıram özümü. Həqiqətən səmimi fikrimdir ki, yəni sonuncu Magikan olmaq biraz çox ağır yükdür. Mən özümü sıravi, öz sənətini sevən, peşəsini sevən, ona həddindən artıq bağlı olan, sədaqətlə sona qədər bağlı olan bir sıravi aktorlardan biri hesab edirəm özümü. Bilirsiniz, istedadlı aktorların sayı çoxdur. Amma söhbət sənətə münasibətdən gedir, özəl münasibətdən gedir. Münasibətlərin nə dərəcədə məhrəm, nə qədər sıcaq olduğunu anlamaq üçün belə bir ifadə işlədirlər. Mən filan kəslə sənlə danışıram. Fuad müəllim, siz maraqlıdır, bugün sənətlə sənlə danışırsınız, yoxsa sizlə yox, danışırsınız? Siz... Yox, bilirsiniz nə yadıma düşdü, bir dəfə teatra təzə gəlmişdim. Allah rəhmət eləsin, Əli Zeynalov, Səməndər Rzayev, mən oturub söhbət edirdim. Mənim də teatrda mənim ikinci rolüm idi, tərəf müqabillərim də, biri də Əli Zeynalov idi. Böyük nəhəng Əli Zeynalov. Mənim bir səhnədə, mən ondan soruşurdum ki, əlim belə alınmır mənə, mən də hiss edirəm ki, bu səhnə alınmır. Dedi ki, yavaş-yavaş hər şey alınacaq, hər şey vaxta bağlıdır, zamana bağlıdır. Vaxt gələcək, sən belə rolları semiçka kimi çıtlayacaqsan. Bu olub, bu söhbət yalan olmasın bir 42-43 il bundan qabaq. Mən 45 ildə sənətdəyəm, mən semiçka kimi çıtlaya bilmirəm. Yəni ki, mən ona görə də oyunla sənlə yox, həmişə sizlə olan... Belə çıxır ki, Əli Zeynalov sənlə danışır. Yəqin ki, bax ona görə onlar magikan olublar, yəqin ki, magikan onlar olublar. Mən belə bir söz var, deyirlər, aktor alqış üçün yaşayır. Həm də bunu düzü məşhur ustadların dilindən eşitmişik. Fuad müəllim, siz alqış üçün yaşayırsınız? Yalan olar, deyim ki, məsələn, sonda o alqışları istəmirsən, yəni ki, sonda. Amma səhniyə çıxanda alqışçın, səhnənin ortasında, tamaşanın ortasındakı alqışları sevmirəm. Mən sondakı alqışları əlbəttə qəbul edirəm. Əslində səhnə çox çətin yerdir. Aktorluq asılı sənətdir. Əsərdən asılısan, rejissordan asılısan, əgər hər şey qaydasındadırsa, tamaşaçının səviyyəsindən asılısan. Alqışlaya da bilər tamaşaçı səni, lənətləyə də bilər. Yəni, bu çox ağır bir yükdür. Onu çeyninizdə necə daşıyırsınız? Mən birinci... Gündən, birinci gündən də, yəni ki, özüm üçün eşitdiklərim, aktorlardan eşitdiyim bu sözü heç vaxt qəbul eləməmişəm ki, aktorluq asılı sənətdir. Heç bir vaxt qəbul eləməmişəm və həmişə ona görə də ona doğru getmişəm ki, məndən asılıdır rejissor da. Müəllif də, lap belə yeri gələndə tamaşaçıdır.
mən özümü onların onlardan asılı aktyor hesab eləməmişəm. Düzdür, sənə bu rolü verə bilərlər, verməyə də bilərlər. Amma sən sənətində özünü elə göstərməlisən ki, desinlər ki, yox, biz bu roldə bu insandan başqa adamı görürük. Və hətta sən də yeri gələndə deyəsən ki, yox, mənim vaxtım yoxdur indi bu işlə məşğul olmağa. Və desinlər ki, lazım gəlsə biz gözləyərik. Amma məsuliyyət sizin çiyinizdədir. Şübhəsiz sonda. Rejissorun səviyyəsinə görə, əsərin səviyyəsinə görə, hər şeyə görə məsuliyyət sizin çiyinizdədir. Mənim çiyinimdədir. Xüsusən də əgərləri sən özünü bu cür aparırsan ki, ya, yəni ki, mən sizdən asılıyorum, siz məndən asılıyorum, sən ona cavab verməlisən. Bəli, ən çətini bu. Ən çətini odur. Maskalar taxıb özgələrinin həyatını oynayan bir insan. Bugün şahsan, sabah dilənçi ola bilərsən, bugün sən öldürürsən, sabah səni öldürə bilərlər. Və həm də sizin kimi aktyordan söhbət gedirsə ki, hər obrazı yaşayır, onda bilirsiniz, belə bir maraqlı sual yaranır ki, axı bu həyatları, bu müxtəlif insanların həyatlarını yaşaya-yaşaya, sonra bir şəxsiyyət olaraq özvə qayıdacaq yolu tapmaq da yəqin çətin olar. Bu bir labirint kimi bir şeydir, yəni orada azmaq da olar. İpin ucunu itirsən, yaratdığın obrazların içində... İçində əriyib gedərsən. Hə? Yox. Bilirsiniz, hər bir rolü oynayan aktyorun arxasında onun özünün şəxsiyyəti dayanır da. Əgərləri o insan özü, məsələn, bayaq dediyimiz kimi büyünləri şah, sabaları xan oynayırsa, birisi gün dilənçi oynayırsa, əgər onun arxasında onun özünün şəxsiyyəti dayanmırsa, o obraz mənə belə gəlir ki, tam alınmaz və alınmır. Yəni, çıxış nöqtəsi şəxsiyyətdir. İnsandır, bəli. Sən özünsən. Əgərləri, sən özün mən əvvəlcədən, mən bu həyata nə üçün gəlmişəm, niyə yaşayıram, bu sualları özün üçün tapmamsansa, bəs oynadığın qəhrəmanların həyatı haqqında sən informasiyanı tamaşaçıya nə tər verə bilərsən? Yalnız müəllifin dediyi sözləri əzbərləyib, rejissorun göstərdiyi mizanları ifa eləməklə mi? O, mənə belə gəlir ki, tam yarıq. Birinci növbədə özünü dərk eləməlisən bir insan kimi. Mən kiməm və nə üçün bu günləri mən səhnəyə çıxıram, nə demək istəyirəm mən bu günləri tamaşaçıya, əgərlər bu sualları sən özün cavabını bilmirsənsə, əlbəttə onda olacaqsan, maska dəyişən. Həyatın rəzalət yük altında nə üçün sürünürük nildəyərək? Bizi buna madar edən nədir? Nə? Yalnız bircə qorxu, bircə vahimə. Biz dərddən qutarıb öləndən sonra məşğul aləmdə nə olacaqdır? Oradan qayıtma. Qayıtmayıb hələ heç bir kəs. Bu fikir sarsıdır iradəmizi. Bizi məcbur edir daim, həmişə çəkək bu tükənməz müsibətləri. Məlum əzablardan yaxa qurtarıb, naməlum dərdlərə can atmayaq biz.
Bu dəhşət qorxağa çevirir bizi. Puç olur ağlımız, qətiyyətimiz, solur cürətimiz bir çiçək kimi. O ali təşəbbüs, o ali məqsəd itirir adını öz mənasını. Səhnədə də oyun, həyatda da oyun var. Və bunların hansı çətindir, harada oynamaq daha çətindir, bunu müəyyənləşdirmək hətta sizin üçün də mürəkkəbdir. Mən deyərdim ki, bacardığım qədər çalışmışam ki, həmişə çalışmışam və çalışıram da ki, səhnədə həyatda oynamayım. O yaxşı bir söz var, deyir, быть естественным – это трудная поза, долго не выдержишь. O həm həyatda, həm də səhnədə təbiilik, belə gəlir ki, ona qazanmağa çalışmışam həmişə, sona qədər səmimiyyət. Səmimiyyət olmayan yerdə sənət də yoxdur. Bax, mən o səmimiyyəti, belə bir söz də var, deyirlər ki, aktyor uşaq kimi bir məxluq olmalıdır, uşaq kimi olmalıdır. Onun sevinci də uşaq kimi olmalıdır, kədəri də uşaq kimi olmalıdır. O inanır, hər şeyə inanır, uşaq təbiyyətdə olmalıdır. Mən o uşaqlığı qoruyub saxlamağa çalışıram həmişə. Onu necə qiyalandırırsınız, onu necə qorumaq olar? O, çox çətindir. Çox çətindir, çox çətindir. Onun üçün birinci növbədə özü kənardan görməyi bacarmaq lazımdır. O da çox çətin bir şeydir. Həmişə gərək özü kənardan görməyi bacarasan. Səhnədə də, həyatda da. Fuad Məhəm, səhnənin bir üstünlüyü var. Bugün bıraxdığın səhvi səhnədə sabah düzəldə bilərsin. Amma həyatda belə deyil. Yəni, həyatda məşq yoxdur, səhnədə məşq var. İki dəfə yaşasaydıq, birini məşq eləyərdik, ikincisini daha doğru yaşayardıq. Yəni, elə bir səhviniz olubmu ki, həyatda? Ki fikirləşirsiniz ki, bax, məşq eləsəydim, mən bunu eləməzdim. Məşq eləsəydim, eləməzdim. Yox. Yox, bəlkə də olub, indi sadəcə olaraq xatırlamıram, yəni ki, o elə bir iz qoymayıb mənim həyatımda ki, mən onun peşmançılığını çəkim indiyə qədər. Amma mən özümə qarşı çox tənqidi yanaşan adamam. Təvazökarlıqdan uzaq da olmuş olsa, həddindən artıq da tənqidi yanaşan adamam. Amma mən bu barədə söhbət açıldı, ona görə deyirəm, özümdə məsələn ən çox bəyəndiyim bir keyfiyyətim varsa, keyfiyyətim yox, elədiyim hansısa bir hərəkət varsa, mən o 20 il işlədiyim bir teatrdan getməyimdir. Yəni ki, mən o qərarı düzgün və vaxtında verilmiş bir qərar hesab edirəm. Onun nə qədər ağrılı, nə qədər çətin, hər şeyi pozub yenidən başlamaq qədər, məsələn, çətin bir qərar olduğunu o vaxtları mən bunu bəlkə də o qədər dərk eləmirdim, amma illər keçdikcə mən onu xatırlayanda inanın ki, o keyfiyyətimə görə özümə hərdən bir təklikdə çox sağ ol da deyirəm. Sən çırpışdırdığın konservlərin əvəzini məndə inəsə çıxartmalıyam ya, yox. İndi mən başqa yerdən də konzor uğraya bilərdim, amma Misiyo İbrahim məni and içməyə məcbur elədi. Hadi, hayır, hayır! And iç.
And iç. And iç ki bir de hiç yerden hiç ne uğramayacağız. Eğer mütlak uğramağa mecbur olsun, onda gelmem ben. Səhnə oyundu. Adətən belə bir söz var deyirlər, oynamağa qərar vermisənsə, gərək qalib olasan. Hı. Bu, liderliyin dəyişilməz formuludur. Ağa Məhəmməd Şah Qacar, Napoleon, Əmir Teymur, bunların hamısı fatihlər və qaliblərdir. Yəni ki, siz səhnədə bu qalibiyyət hissini yaşamışsınız. İndi keçdiyiniz yola dönüb baxanda Fuad müəllim, özünüzü bir insan olaraq, fərd olaraq, bir şəxsiyyət olaraq hansı keyfiyyətdə görürsünüz? Siz qalibsiz. Siz bunu sonuncu sözü sual kimi demədiniz deyənə, vermədiniz deyənə, mən sizin sözünüzü təsdiq edə bilərəm sadəcə. Mən belə hesab edirəm. Hə. Sizə bu zərfdə verəcəyim və sizlə sağollaşandan sonra mən siz bu sualın cavabını kameraya baxaraq, tamaşaçıya, virtual, sizi izləyən virtual tamaşaçıya baxaraq cavablayacaqsınız və təbii ki, bu səmimi cavab olacaq. Çox sağ olun, çox minnətdarım. Siz özünüz həyatınızın baş qəhrəmanısınız mı? Əlbəttə. Biri vardı, biri yoxdu. Bir qayıq vardı Xəzərdə. Çoxdan da o qayıqdan xəbərim yoxdur. Bilmirəm, Xəzərin hansı sahilində çürüyüb və ya harasında batıb o qayıq. Su isə qalxır, yaman qalxır. Elə hey, qalxır. Qaldığım bu qayıq. Siz yerlərdə o qayğısız yerlərdə